hansı idarəyə müraciət edirsən, baxmır. Deyir, ged, hara şikayət edirsən, elə. Gedim, İran prezidentinə müraciət edir. Onu da razı isə, açın 15-ci zastavanı, mən gedəcəm. Kanalımıza yardımlı rayon Zeyvind kənd sakini 1-ci Qarabağ döyüşçüsü Səfər Səlimli müraciət edərək deyir ki, o bir çox yerlərə müraciət edərək yardım istəsə də onun şikayətlərinə baxanın olmadığını deyir. Şikayətçi onun şikayətləri ilə maraqlananın olmadığı təqdirdə o İran İslam Respublikasına keçəcəyini deyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən buradan birbaşa Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə buradan müraciəti Yardımlı rayonun Zevin kənd sakini, 1-ci Qarabağ veteranı Səfər Səlimli sizə müraciət edir ki, mən bir çox yerlərə müraciət eləmişəm, əlillik, Sarıdan ünvanlı sosial yardım sayəsindən və heç bir idarə mənə baxmır. Və mənim ən son yönləndirən, Milli Məclisin yönləndirən icra hakimiyyətimiz o da mənə deyir ki, mən prezidentim, mənim bütün səlahiyyətimi alıb əlimdən verib Sahil Babayevin ixtiyarına. Gedin ondan dərdizi araşdırın. Bizdə burada bir şey yoxdur. İndi mən də buradan cənab prezidentimizə müraciət edirəm ki, cənab prezident, Əgər mənim bu dövlət mənə sahib çıxmırsa, mənim işlərimlə, şikayətlərimlə maraqlanan olmasa, mən məcbur qalıb, yaxındakı 15-ci zastavadan icazə alıb gedən İran İslam Respublikasının hakimiyyətindən kömək istəyəm. Onlara da məcbur deyəm ki, Azərbaycanda mənə dövlət yedirmir, sahib çıxmır, idarələri başlı başına bıraxılıb, kim nə, hansı vəzifədə işləyir bilinmir. Xahiş edirəm, mənə kömək edir. Yox, kömək eləyə bilmirsinizsə, mənə sahib çıxa bilmirsinizsə, icazə verin, göstəriş verin, 15-ci zəstavi açın varatanı, gedin bu tayaq. Mənim başqa çıxış yolum yoxdur. Hansı idarəyə müraciət edirsən, baxmır, deyir, ged, hara şikayət edirsən, elə. Nə dövlət komitəsi, əmlak komitəsi mənə şikayətimə baxır, nə bələdiyyə, nə icra bahçısı, nə ünvanlı sosial yardım idarəsi. Hansına şikayət edirsən, deyir, ged, kimə şikayət edirsən, elə. Mən kimə dərdim deməliyəm. Gedim İran prezidentinə müraciət edeyim. Onu da razı isə, açın 15-ci zastavanı, mən gedəcəyim. Gedim ondan istəyim də, ondan arayım.